Damozlar yanır bana, bir dərdə sürülür var ha, çıxacaqdan, kənglərə sağlı. Bunların mı? Kənglərə sağlı, onları daha da öyrəcəklər. Ayva deyir, sövqəldən, deyir, fotoğraf gətirir, deyir, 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 deyir,
Thank you.
Ne yaptı? Ha, balık. Ya balık mı bir yerde? Buralı canım mangal. Oradan devam edelim de biraz ben de çekeyim bir şey. Okay. Thank you.
vatandaşı olaraq Thank you.
Ay kaldı, karama kulu. Aynen. Hey, Kemal yanında bulundu. Sigortalanmış değil mi Allah'ım? Yok, burada sigorta değil. Böyle az başına oturur, böyle böyle. Az başına. Sigorta olmamış. Ya işi budur kaynasın. Bu işi budur da. Ama ben de yapıyorum abi. Sen söz güleştir hemen. Yapıyorum abi. Oldu, sağ ol. Sizin de malınız var ya. Ben de jurnalistim. Aynen. Kaşehir'e bir alt geçen. Bir karca bura. Sen ne yapıştırıyorsun? Patlatom yok. Valla patlatom yapsın. Sen mani olma. Sizin içeride malınız var idi? Var idi. Ne kadar ziyan değer? Bilmiyorum. Ne dersin? Tahmin ne kadar malınız var? Ne kadar ziyan? Tahminin 1 milyon, 2 milyon. 3 milyon ne? Klas eləyə bilmədiniz. Xəbəriniz gec oldu, deyil mi? Xəbərimiz gec oldu. Klas eləyə bilmədiniz. Şey getirdik, səhv buraxmayın. Sizin nə qədər malınız var? Nə qədər malınız var? İki
sığortalanmışdı. Sığorta var. Heç bir məhsul. Heç kimdə də sığorta yoxdur. Ağazı deyəsəsən sığorta. Heç nə sığortalanmıyor. Heç nə də sığortalanmıyor. Ay şahı. Saat neçədən başlayıb bu yanı? 8-in yarısından yarı. 8-in yarısından başlayıb. Buradan nədəsində? Heç, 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 Büyük çəkib gətirəcək bu qonaq. Mən inanmıram ki, belə anı, belə istəyirsən al. Belə də olar, səs düşər. Danışdım. Kim qaldı danışdım?
Hazırda içəridə növbəti yana biləcək əşyalar təxliyə olunur ki, yanğın daha da kəskinləşmiş. Polisin köməyinə buranın yerli satıcıları da çatıb. Keçin, keçin belə. Keçin. Və hazırda görürsünüz, jurnalistlər də ərazidən uzaqlaşdırılır. Qeyd edim ki, ərazidə nəmişliyi çoxalır, çünki hər tərəfdən yanğın üçün su vurulur və külək də bir istiqamətdən onu insanların üzərinə gətirir. Burada gördüyünüz insanların böyük əksəriyyəti mağaza əməkdaşları, satıcılar, sahibləri və onların qohumları, yaxınlarıdır. Yəqin ki, görüntülərdən göründüyü kimi bir qədər döyüş səhnələrini xatırladır. Qeyd edim ki, içəridə yanğın davam edir. Hələ də tam söndürülmür. Artıq yanmış plastiklər ucbatından ərazidə hava xeyli çirklənib. Qeyd edim ki, az əvvəl bir neçə nəfər nəfəs problemindən həkimə müraciət edib. Burada təcili yardım briqadaları da fəal işləməkdədir. Həkimlər tam hazır vəziyyətdə səhhətində problem yaranan insanlara yardım etmək üçün əraziyə gəliblər. Yanğın söndürən şüalarla örtülüdür, amma hələ də yanğın tam olaraq söndürülməyə nail olur. Keçin, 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 keçin. Yardıma.
Qeyd edək ki, içəridə insanlardan xəsarət alan olmadığı bildirilir, amma hal-hazırda yanmamış bir çox yana biləcək əşyalar var ki, satılan əşyalar. Onların təxliyəsi demək olar ki, tamamlandı. Polisin yardımına insanlar və mağaza sahibləri, satıcılar gəldilər. Aşağı mərtəbədə olan əşyalardan gedir söhbət. Həmin yana biləcək əşyalar təhlükəsiz əraziyə keçirildi. Canlı yayın bitdikdən daha sonra yenidən videonu açaraq bəzi mağaza sahibləri ilə aldığımız müsahibəni də izləyə bilərsiniz. Həmin bu videonun əvvəl hissələrini. Qeyd edək ki, artıq əraziyə vertolyotların gəlməsi dayanır. Yanğın söndürülməsi yanğın söndürən maşınların köməyi ilə aparılır. Gördüyünüz kimi mağaza sahibləri də təşviş içindədirlər. Onlar da yağı söndürənlərə kömək eləməyə çalışırlar. Əllərindən gələn edirlər. Bəli, bayaq qeyd elədiyimiz kimi Az öncə qeyd elədiyimiz kimi, bu birinci mərtəbədə olan yana biləcək, hal-hazırda yanmamış satılan əşyalar kənara çıxarılır satıcıların, yanğı söndürənlərin iştirakı ilə. Əraziyə xeyli sayda işçi qüvvəsi cəlb olunmasına baxmayaraq, demək olar ki, bu say hələ ki yetərsiz qalır. Ona görə də insanlar da yanğın söndürən əməkdaşlara kömək eləyirlər. Qeyd edim ki, əraziyə yaxından uzaqdan təxminən 200-300 mindən çox adam yığılıb, kənardan izləyirlər hadisəni. Əksəriyyəti qeyd etdiyim kimi mağaza sahibləri onların yaxınları və qohumlarıdır. Məyus şəkildə mağazalarının və ticarət mərkəzinin yanmasını izləyirlər. Arka dizdə power bank var. Ay da yox. Qapı yox. Telefonda var. Yaxın,
Mən kadr istimaliyəm axın. Sursa bəstə evdə. Ticaret mərkəzinin bir hissəsi söndürülməyə nisbətən nail olunubsa, digər tərəfdən yeni yanğın ocaqları peyda olur. Thank you.
Görürüm ara. Diyelim keç yine çekilir. Okey. Okey nedir? Keçiyorum. Azərbaycan dilini danışır. Mənim vətəndaş deyil, jurnalistəm. Ya şey deysən, keç bura, indi dur buradan çək. Ay, Ya da tək bura. Dedim tək gedim, mən çıxardım bura qədər, buyurma. Nə qədər malınız qalıb içəridə? Nə qədər malınız qalıb? Magazin içində, ya keçməsin. Jurnalistəm. Keç qırağa. Keç qırağa. Çəkməkdir.
Ya danışmayalım. Kes, kes. Kes, zahmet olmasa o yüzden böyle muhakkak. Bacan var canım, aynı olmuyor. Kes, kes.